بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين والعاقبة للمتقين ولا عدوان إلا على الظالمين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي أما بعد محترم قardaşlar İlk öncə sizi salamlayıram. Əssalamu aleykum və rəhmətullahi və bərəkətuh. Amma sonra, inşallah bugünkü dərsimiz Əhl-i Sünnə vəl Cəmaatın imamı İmam Əhməd ibn Həmbəlin Üsul-ü Sünnə kitabının şərhinin davamı olacaqdır. Biz keçən dərsimizdə bu kitabdan bidət barədə götürdük və onu tərk etməyin vacib olmasını, həmçinin bütün bidətlərin zəlalət olmasını götürdük və həmin yerdə qalmışdıq. İnşallah bugün bu dərsimizdə qaldığımız yerdən davam edirik. Bundan sonra İmam Əhməd rahiməhullah, Allah ona rəhmət etsin, demişdir: Və tərkul xusumət vəl cülusi mə əshəbil əhvə. İmam Əhməd demişdir ki, və xusumatı, yəni dində yersiz yerə mübahisə etməyi, münaqişə etməyi tərk etmək və həva sahibləri ilə, yəni istəklərinə tabi olanlar ilə bir məclisdə oturmağı tərk etmək Əhl-i Sünnə vəl Cəmaatın imanın əqidəsindəndir və sünnətin üsulundandır. Bəllidir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm dini məsələlərdə və ya Quran barədə ixtilaf etməyi və ya münaqişə etməyi və ya xüsumat etməyi qadağan etmişdir. Necə ki, İmam Əhmədin başqa bir kitabı olan Əl-Müsnəd kitabında 6702 saylı rəvayətdə rəvayət etmişdir ki, Ən Əmr ibn Şüayb, Ən Əbihi, Ən Cəddihi qalə, Ləqəd cələstu ənə və əxi məclisən mə uhibbu ənə li bihi humrən nəəmi, Əqbəltu ənə və əxi və idə məşyəxə min sahabəti Rasulilləhi sallallahu aleyhi və səlləm cülusun ində bəbin min əbvəbi fəkərihnə ən nufərriqə beynəkum fəcələsnə həcrətə izzəkəru ayətən minəl Qur'ani fətəmərəu fiyhə Həttə irtəfəət əsvətuhum, fəxərəcə Rasulullah sallallahu aleyhi və səlləm muğdəbən qadih mərrə vəchuhu yərmihim bit turab və yəqulu məhlən ya qavmi bihədə uhlikətil üməm min qablikum bi ixtilafihim alə ənbiyəihim və darbihimul kutubə bə'dəhə bi bə'din innəl Qur'anə ləm yənzil yükəzzibu bə'duhu bə'də bəl yusaddigu bə'duhu bə'də fəmə əraftum minhu fə'məlu bihi və mə cəhiltum minhu fərudduhu ilə alimih. Amr ibn-i Şüeybdən, o da atasından, o da babasından rəvayət etmişdir, demişdir ki, mən və mənim qardaşım artıq elə bir məclisdə oturmuşduq ki, o məclis mənim üçün qırmızı dəvələrdən də daha istəkli idi. Və döndü bir baxdıq, mən və qardaşım gördük ki, bəs Peyğəmbər sallallahu aleyhi və səlləmin sahabələrindən olan şeyxlər qapılardan bir qapının yanında, nəzdində oturmuşlar
və bizə onlardan ayrı oturmaq xoş gəlmədi, bəyənmədi bunu və gəlib onların yaxınlığında biz əyləşdik, oturduq. Qurandan bir ayə zikr edildiyi zaman onların arasında mübahisə düşdü, hətta səsləri, yəni yüksək səslə danışmağa başladılar və səslər yüksəldi. Bunun üzərinə Peyğəmbər sallallahu aleyhi və səlləm qəzəbli halda çıxdı ki, hətta onun üzün qırmızı qızarmışdı, elə bil ki, üzünə torpaq atılmışdı, sürtülmüşdü, yəni sifəti qızarmışdı və bunu və bunun üzərinə dedi ki, çıxdı və dedi ki, dur ey qövm, buna görə sizdən əvvəlki ümmətlər həlak oldular. Ona görə ki, peyğəmbərlərində ixtilaf etdilər. Ona görə ki, kitablarından, onlara verilən kitablardan bəzilərini bəziləri ilə qarışdırdılar, yəni müqayisə etdilər, ixtilaf etdilər, qarışdırdılar. Şübhəsiz ki, Quran yalan üzər, bəzisinin yalan ol, bəzisinə yalan olması üzərinə nazil olmamışdır. Əksinə, bəzisinin bəzisinə doğrulaması olaraq nazil edilməmişdir. Siz ondan nəyi bilirsinizsə və ya başa düşürsünüzsə, onun ilə əməl edin və nəyi də bilmirsinizsə, cahilsinizsə, onda onu alimə rədd edin, yəni onu alimlərə sorun, alimlərdən soruşun ki, o məsələ nəyə dəlalət edir. Bu hədisi İmam Əhməd Əl-Müsnəd kitabında səhihdir bu hədis 6668 və 6702 saylı hədislərdə rəvayət edilmişdir, səhih hədisdir. Və bu hədis də ona dəlalət edir ki, yəni əgər kimlərsə insanlar, müsəlmanlar, möminlər hər hansı bir dini məsələdə və ya Quran ayələrində ixtilaf edərlərsə, o ixtilafdan çəkinmələri gərəkir və dini mövzularda ixtilaf etmək bəyənilmir və bu səbəbdən də onların yəni üzərinə ixtilaf etməsi səbəbindən Peyğəmbər sallallahu əleyhi və səlləm gəldi, qəzəblənmiş halda, üzü qızarmış halda gəldi və onlara dedi ki, dayanın, ey qövm, bəs sizdən əvvəlki ümmətlər məhz buna görə həlak oldular ki, onlar peyğəmbərlərinin və onlara nazil olan kitablarında ixtilaf etdilər. Həmçinin İmam Əhmədin Əl-Müsnəd kitabında və İbn-i Macənin Sünən kitabında Amr İbn-i Şüeybdən, o da atasından, o da babasından rəvayət etmişdir, demişdir ki, Ən Amr İbn-i Şüeyb, Ən Əbihi, Ən Ceddihi, qalə xərəcə Rasulullah sallallahu aleyhi və səlləm zətə yəvmin və nəsu yətəkəlləmuna fil qədər qalə kəənnəmə tefaqa'a fi vecihi habbur rummani min al-ghadab qala faqala lakum ma lakum tadribuna kitab Allah ba'dahu bi ba'd bi hada halaka man kana qablakum. Amr ibn Şüeybdən, o da atasından, o da babasından rivayet edilmiştir, demiştir ki, Peygamber sallallahu aleyhi ve sellem bir gün çıxdı, evindən çıxdı, yəni və insanlar qədər barədə danışırdılar. Ravi dedi ki, bəs elə bir, yəni Peyğəmbər sallallahu aleyhi və səlləm elə bir vəziyyətdə idi ki, qəzəbdən üzü elə qızarmışdı ki, elə bir ki, onun sifətinə nar sıxılmışdı və onun, yəni nar sıxılmışdı sifətinə və onun sifəti o cürnə qəzəbli idi, yəni qızarmışdı, qırmızı idi və bunun üzərinə Peyğəmbər sallallahu aleyhi və səlləm
Onlara dedi ki, sizə nə olub ki, Allahın kitabının bəzisini bəzisinə qarşı qoyursunuz, ixtilaf edirsiniz. Halbuki sizdən əvvəlkilər məhz buna görə həlak olmuşlar. Bu hədisi İmam Əhməd Əl-Müsnəd kitabında 6668 saylı rəvayətdə ki, bu barədə Əl-Müsnəd kitabını təhqiq edən Əhməd Şakir demişdir ki, isnadı səhihdir. Həmsinin İmam İbn-i Məcə Sünən kitabında 85 saylı rəvayətdə rəvayət etmişdir və həmsinin bu kitabın da təhqiqçisi Əl-Busiri Zavayid kitabında bu hədisin isnadının səhih olduğu və ricalının da siqa güvəlinən ravilər olduğunu qeyd etmişdir. Görüldüyü kimi, hər iki rəvayət bizə onu xəbər verir ki, bizdən əvvəlki ümmətlərin həlak olmasının, məhv edilməsinin səbəblərindən biri də məhz Allahın dinində, dini məsələlərdə və ya onlara nazil edilmiş kitabda və ya peyğəmbərlərdə ixtilaf etmələridir. Və bu səbəbdən də Peyğəmbər sallallahu əleyhi və səlləm bu hədislərdə məhz ümməti ixtilaflardan çəkinməyə və şəri və məsələlərdə və Quranda ixtilaf etməməyi ümmətinə əmr etmişdir. Həmçinin bir nəfər İmam Əhmədə sual verərək demişdir ki, su ilə İmam Əhməd rahimahullah fəqalə ləhu rəcul yə Əbə Abdallah min eynə əhrəm qalə min zil xuleyfə min heysu əhrəmə rəsulləyi sallallahu aleyhi və səlləm fəqalə yə ənə uridu ən əhrəmə ənil məssid min əlməssid min indil qabri qalə lə təfəl fə inni əxşə aleykəl fitnə fəqalə və eyyü fitnə fi hədih innəmə hiyə əmiyyəlu əziyəduhə qalə və eyyü fitnə əzəm min ən təra ənəkə səbəqtə ilə fədilət qəssərə ənhə Rasulullah sallallahu aleyhi və səlləm inni səmiyyətullah yəqul fəliyəhzər illəzina yuxalifuna ən əmrih ən tusibəhum fitnə əv yusibəhum əzəbun əlim. Bir nəfər İmam Əhmədə sual verələk demişdir ki, ey Əbu Abdallah, bəs sən hardan ihramı geyirsən, yəni həccə və ya ümrəyə gedmək üçün, ümrə etmək üçün ihramı hardan geyirsən? Bunun üzərinə İmam Əhməd cavab verərək demişdir ki, mən ihramı geyirəm Zülxüleyfədən hardan ki, Peyğəmbər sallallahu aleyhi və səlləm həc və ya ümrə ziyarətini etdiyi zaman ihramı oradan geymişdir, yəni Zülxüleyfədə geymişdir. Həmin kişi dedi ki, amma mən istəyirəm ki, ihramı məsciddən Peyğəmbər sallallahu aleyhi və səlləmin qəbrinin yanından geyim. Bunun üzərinə İmam Əhməd ona dedi ki, belə etmə, çünki mən qorxuram ki, sən fitnəyə məruz qalarsan. Bunun üzərinə həmin adam dedi ki, buna görə hansı fitnə ola bilər ki, mən yalnız bir neçə mil, yəni mən yalnız bir neçə mil buna əlavə edirəm, ziyadə edirəm. Bunun üzərinə İmam Əhməd demişdir ki, bundan daha əzəmətli nə fitnə ola bilər ki, sən Peyğəmbər sallallahu aleyhi və səlləmin qəsr etdiyi bir şeyə fəzilət olaraq daha uzun etməyə çalışırsan, çünki şübhəsiz ki, mən eşitdim ki, uca Allah deyir ki, bu işdə sənə müxalif olanları bundan çəkindir, əks halda onlar ya fitnəyə məruz qalarlar, ya da ağrı verici əzaba düçar olarlar. Ən-Nur surəsi
63-cü ayə. Bu rəvayəti İbn Abdülbər Cəmiyyü Bəyanul İlim kitabında və İbn İbbatda Əl-İbanətül Kubra kitabında 1-ci cild 261-ci səhifədə rəvayət etmişlər və isnadı da pis deyildir. Bu rəvayət də açıq aydın ona ifadə edir ki, yəni İmam Əhməd rahiməhullah hər hansı bir şəri dini məsələdə əlavə etmək istəyən, yəni bidət etmək istəyən bir şəxsi buna görə məzəmmət edir və Nur surəsinin 63-cü ayəsini dəlil gətirərək həmin şəxsin fitnəyə və ya ağrı verici bir əzaba isabət edəcəyindən qorxduğunu demişdir. Bundan sonra müəllif həva əhli ilə bir yerdə oturmağı tərk etməyi qeyd etmişdir. Uca Allah Ən-Nisa surəsi 140-cı ayədə müsəlmanları həva əhli ilə, bidət əhli ilə və ya müşriklərlə, kafirlərlə, bir münafiqlərlə bir məclisdə oturmaqdan çəkindirmişdir. Necə ki, uca Allah demişdir. Və qad nəzzələrəkum fil kitəbi ən izə səmiyyütüm əyətilləhi yukfəru bihə və yüstəhzəu bihə fələ təqudu məkum həttə yaxudu fi hədisi qeyrih innəkum izə misluhum İnnallaha cəmiyul münafiqinə vəl kafirinə fi cəhənnəmə cəmiyə. Uca Allah demişdir ki, Allah kitabda sizə nazil etmişdir ki, Allahın ayələrinin inkar edildiyini və onlara isteza olunduğunu eşitdiyiniz zaman günahkarlar başqa bir söhbətə keçməyincə onlarla bir yerdə oturmayın. Yoxsa siz də onların tayı olarsınız. Şübhəsiz ki, Allah bütün münafiqləri və kafirləri cəhənnəmə toplayacaqdır. Ən-Nisa surəsi 140-cı ayə. Bu səbəbdən bidət əhli və həva əhli ilə bir yerdə oturmaqdan şəriət bizi qadağan, möminləri, müsəlmanları qadağan etmişdir. Məsələn, bu barədə Peyğəmbər sallallahu aleyhi və səlləmdən də hədislər rəvayət edilmişdir. İmam Əbu Davud və Tirmizi və başqalarının nəzdində Əbu Səyid Əl-Xudridən rəvayət edilmişdir ki, Ənəbi Səyid Əl-Xudri radiyallahu anhu anin nəbi sallallahu aleyhi və səlləm qalə lə tusahib illə müminə və lə təkul təaməkə illə təqi və lə yəkul təaməkə illə təqi. Əbu Səyid Əl-Xudridən, Allah ondan razı olsun, rəvayət edilmişdir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm demişdir ki, mömindən başqası ilə yoldaşlıq etmə, dostluq etmə və sənin yeməyini təqvalı kəsdən başqası yeməsin, yəni təqvalı kəsdən başqasına yeməyini yedirmə. Bu hədisi İmam Əbu Davud Sünən kitabında 4832 sayılı rəvayətdə Şeyx Əl-Albani rahimahullah bu hədis barədə Həsən demişdir. Həmçinin İmam Ət-Tirmidi Sünən kitabında 2395 sayılı rəvayətdə rəvayət etmişdir. Həmçinin Şeyx Əl-Albani rahimahullah bu hədis barədə Həsən demişdir və başqaları bu hədisi rəvayət etmişlər. Bu hədis də açıq aydın bir dəlildir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm əmr edir ki,
mömindən başqası ilə yoldaşlıq, dostluq etmə. Başqa bir hədisdə deyilmişdir ki, Ənə Əbi Hurayrətə, Ənə Nəbiyyə sallallahu aleyhi və səlləm qalə, Ər-rəculu ələd-dini xəlili fəliyənzur əhədukum mən yuxəlil. Əbu Hureyrədən Allah ondan razı olsun rivayət edilmişdir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm demişdir ki, kişi dostunun dinindədir və sizdən biriniz kimin ilə dostluq etdiyinə qoy baxsın. Bu hədisi İmam Əbu Davud Sünən kitabında 4833 sayılı rivayətdə Şeyx Əl-Albani bu hədis barədə Həsən demişdir. Həmçinin İmam Ət-Tirmizi Sünən kitabında 2378 sayılı hədisdə Ət-Tirmizi demişdir ki, bu hədis Həsən qəribdir. Və Şeyx Albani həmsinin bu hədis barədə də Həsən hədis demişdir. Və başqaları bu hədisi rivayət etmişlər. Həmsinin Peyğəmbər sallallahu aleyhi və səlləmdən rivayət edilmişdir ki, hədisdə Ən Əbud-Dəhmə qalə Səmiyyətü İmran ibn Hüseyin Yuhaddisu qala Rasulullah sallallahu aleyhi ve sellem men semiye biddeccali feliyen'a anhu fevallahi innar racule la yatihi ve huwa yahsibu ennehu mu'min feliyettebiuhu mimma yeb'asu bihi minash-şubuhat ev lima yeb'asu bihi minash-şubuhat hakeza qal. Əbid-Dəhmədən rivayət edilmişdir, demişdir ki, İmran İbn Hüseyindən danışarkən eşitdim ki, demişdir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm demişdir ki, siz kim dəccalın çıxmasını eşidərsə, qoy ondan uzaqlaşsın, tərk etsin. Vallahi, əgər bir kişi hesab edər ki, o mömindir və onun yanına gedərsə, ona tabi olar, onun yanında onun çıxartdığı şübhələrdən təsirlənər və ona tabi olar. Bu cür nə dedi? Bu hədisi İmam Əbu Davud Sünən kitabında 4319 sayılı rivayətdə Şeyx Albani rahimahullah bu hədis barədə səhih demişdir. Həmçinin İmam Əhməd Əl-Müsnəd kitabında 19875 sayılı rivayətdə bu hədisin isnadı səhihdir və İmam Müslümin şərtinə uyğundur. Həmçinin İmam Əhməd Əl-Müsnəd kitabında bu hədisi 19968 sayılı rivayətdə rivayət etmişdir və bu hədisin də isnadı sənədi səhihdir və İmam Müslümin şərtinə uyğundur. Bu hədis də ona ifadə edir ki, bəs Dəccalın çıxması xəbəri sizə yetişdiyi zaman onun yanına gedməyin, onu tərk edin. Çünki o, yəni hidayət üzrə olan bir kəs deyil, o fitnə əhlidir və zəlalət üzrə olan birisidir. Ola bilsin ki, sizə elə şübhələr salar ki, hətta insanı imanından belə etmiş olar. Nəuzu billah, bu da ona ifadə edir ki, yəni Peyğəmbər sallallahu aleyhi və səlləm bu məsələyə böyük önəm vermişdir və həmçinin İmam Əhməd də rahiməhullah bu səbəbdən bu məsələni məhz kitabın müqəddiməsində Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnətinə tabi olmağı sahabələrin yoluna qeyd etdikdən və bidətlərdən çəkinməyi qeyd etdikdən sonra məhz bu məsələni qeyd etmişdir ki, yəni
dini məsələlərdə ixtilafdan çəkinmək və həmçinin bidətçilər və həva istəklərinə uyan kəslər ilə oturub durmaqdan çəkindirmişdir ümməti. Həmçinin Abdullah ibn Məsuddan və Əbu Musa Əşaridən rəvayət edilmişdir ki, demişdir ki, Qala Abdullah ibn Məsud radiyallahu anhu Cəa raculun ilə Rasulilləyi sallallahu aleyhi ve selləm Fəqala ya Rasulallah Keyfə təqulu fi raculin əhəbbə qəvmən və ləm yəlhəq bihim Fəqala Rasulullah sallallahu aleyhi ve selləm Əl-mər'u ma'a mən əhəbbə Abdullah ibn Məsuddan Allah ondan razı olsun rəvayət edilmişdir, demişdir ki Bir kişi Peyğəmbər sallallahu aleyhi ve selləmə gələrək dedi ki, ey Allahın Rəsulu, sən o adama hansı ki bir qövmü sevər və lakin onlara qoşulmaz, ona nə cür baxırsan? Bunun üzərinə Peyğəmbər sallallahu aleyhi ve selləm dedi ki, kişi sevdiyi kəslərlə bərabərdir, yəni sevdikləri ilə bir yerdədir. Bu hədisi İmam Əl-Buxari Səhih kitabında 6169 və 6170 sayılı rəvayətdə İmam Müslim Səhih kitabında 2640 sayılı rəvayətdə İmam Əbu Davud Sünən kitabında 5127 sayılı rəvayətdə Şeyx Albani bu rəvayətə səhih demişdir. İmam Ət-Tirmizi Sünən kitabında 2385 sayılı rəvayətdə və başqaları bu hədisi rəvayət etmişlər. Hədisdən görüldüyü kimi Peyğəmbər sallallahu əleyhi və səlləmin hər kəsin öz sevdikləri ilə bərabər olduğunu qeyd etmişdir. Bu barədə, yəni bidət əhli ilə bir yerdə olmamaq, bidət əhlinin, həva əhlinin məclisini tərk etmək, onlara qarışmamaq barədə sələfdən də rəvayətlər, rəylər qeyd edilmişdir, gəlmişdir. Məsələn, Abdullah ibn Abbasdan rəvayət edilmişdir ki, Ən Əbdillah ibn Abbas radiyallahu anhümə Ənəhu qalə Lə tücərisu əhləl əhvəyi fə innə məcalisətəhum mümarrada lil qulub Abdullah ibn Abbasdan Allah hər ikisindən razı olsun rəvayət edilmişdir ki demişdir ki Həva əhli ilə bir məclisdə oturmayın, çünki onların məclisində olmaq qəlblər üçün xəstəlikdir. Bu rəvayətin isnadı səhihdir. Onu İmam Əl-Acurri Əş-Şəriyyə kitabında 55 saylı rəvayətdə, həmçinin İbn-i Batta İbanatül-Kubra kitabında 619 saylı rəvayətdə rəvayət etmişdir. Həmçinin Abdullah ibn Məsuddan rəvayət edilmişdir ki, demişdir ki, Qalə ibn Məsud, Əbsaran nəs bi əxdənihim. Abdullah ibn Məsud demişdir ki, insanların gözləri onların dostlarındadır, yəni dostluq etdiyi kəslərdədir. Yəni, baxarlar ki, görüm, həmin şəxslər kimlərlə dostluq edirlər. Həmçinin Abdullah ibn Məsuddan rəvayət edilmişdir, demişdir ki, Qalə Abdullah ibn Məsud, İnnəmə yüməşir rəcul və yusahib mən yuhibbəhu və mən huva misləhu. Abdullah ibn Məsud demişdir ki, kişi o kəslə, yalnız o kəslə yol gedər və o kəslə dostluq edər ki, hansı ki onu sevər, Və hansı ki, o, onun mislindədir, yəni onun mərtəbəsindədir. Həmçinin
Əbu Dərdadan rəvayət edilmişdir ki, qala Əbu Dərda, mən fəqihə rəcul, mumşəhu və mudxiləhu və muxricəhu və məclisəhu. Əbu Dərda demişdir ki, kim bir kişini tanıyarsa, onunla getsin, yəni səyahət etsin və s. onun yanına daxil olsun, onunla daxil olsun, onunla çıxsın və onun məclisində otursun. Həmçinin Abdullah ibn-i Məsuddan rəvayət edilmişdir ki, demişdir ki, Abdullah ibn-i Məsud qala, eytəbirun nəsə biyaxdənihim fə innəl mər'ə lə yuxadin illə mən yücibhu. Abdullah ibn-i Məsud demişdir ki, insanlara, dostlarına görə, dostluq etdiyi kəslərə görə etibar edin. Şübhəsiz ki, bir nəfər kişi yalnız ona icab edən kəsdən başqası ilə dostluq etməz. Həmçinin Şamın alimi İmam Əl-Əvzai demişdir ki, qala Əl-Əvzai, mən sətərə annə bidətəhu, ləm təxuf ənnə ilfətəhu. Demişdir ki, İmam Əl-Əvzai demişdir ki, kim bizdən bidətini gizlədərsə, ülfətini bizdən gizlətməz, gizlədə bilməz. Həmçinin İmam Əl-Əvzaiyə deyilmişdir ki, qilə lil-Əvzai, innə rəculə yəqul, ənə ucəlisu, əhlə sünnə və ucəlisu, əhləl bidə. Fəqalə Əl-Əvzai, hədə rəcul yuridu ən yusəvi beynəl haqqı vəl batil. İmam Əl-Əvzaiyə deyildi ki, bəs bir kişi var ki, o deyir ki, mən həm əhl-i sünnə ilə bərabər otururam, məclislərində otururam və həmçinin bidət əhli ilə onların məclisində otururam. Bunun üzərinə İmam Əl-Əvzai dedi ki, bu kişi, bu adam haqqı ilə batilin arasını bərabərləşdirmək istəyir, bərabər tutmaq istəyir. Tabiinlərin böyüklərindən olan Əbu Cəvza demişdir ki, qal Əbu Cəvza və kana min kibarut tabiin lən yücəvirəni qiradət və xənazir əhəbbu iləyyə min ən yücəvirəni əhədun minhum, yəni əshəbul əhvə. Əbu Cəvza demişdir ki, mənə meymun və donuzların qonşuluq etməsi, yaxınlığımda olması mənim üçün onlardan birinin biri ilə qonşuluq etməkdən, yəni həva sahibləri ilə qonşuluq etməkdən daha istəklidir. Bu əsəri İmam Əl-Əlkai Şərh-i Üsul-i Eytiqad-ı Əhl-i Sünnə Vəl-Cəmaat kitabında 231 saylı rəvayətdə rəvayət etmişdir və sənədi ləbəsəbihi pis deyildir. Həmçinin tabinlərdən olan Əl-Fudeyl ibn İyad demişdir ki, və qalə Əl-Fudeyl ibn İyad lə təclisə mə sahibu bidə fə inni əxafu ən tənzulə aleykəl lə'nə. Əl-Fudeyl ibn İyad demişdir ki, bidət əhli ilə bir məclisdə oturma, çünki mən qorxuram ki, sənin üzərinə lənət nazil olmuş olar. Həmçinin Muhammed ibn Sirindən rəvayət edilmişdir ki, və qad daxala alə Muhammed ibn Sirin rəculəni min əhlil əhvə fəqalə yə Əbə Bəkir nuhəddisukə bi hədis qalə lə qalə fənəqra aleykə ayət min kitabillə qalə lə lə təqumani anni əv lə əqumənnə
فخرج فقال بعض القوم يا أبا بكر وما كان عليك أن يقرأ عليك آية من كتاب الله تعالى قال إني خشيت أن يقرأ علي آية فيحرفانها فيقرأ ذلك في قلبي. Muhammed ibn Sirin'den rivayet edilmiştir ki, onun yanına heva ehlinden iki nefer dahil oldu ve ona dediler ki, ey Ebu Bekir, bəs bize hadis rivayet et. Bunun üzerine Muhammed ibn Sirin dedi ki, yox etmirəm. Onlar dediler ki, bəs Allah'ın kitabından sana ayeler oxuyaq. Bunun üzerine Muhammed ibn Sirin dedi ki, yox, oxumayın. Siz mənim yanımda dayanmayın. Veya mənim yanımda dayanmayın, dedi. Bunun üzerine o iki nəfər oradan çıxdı. Bundan sonra bəzi qövm bir cemaat dedi ki, bəs ey Ebu Bekir, səni onlara Allahın kitabından ayə oxumağa nə üçün tərk etdin? Bunun üzərinə Muhammed bin Sirin dedi ki, mən qorxdum ki, bəs onlar mənim oxuduğum ayəni təhrif edərlər. Bu səbəbdən də, yəni dedi ki, onu qəlbində oxu. Qur'anı qəlbində oxu ki, onların yanında oxuma yəni. Yəni bidət əhlinin, həva əhlinin yanında oxuma. Bu rəvayəti İmam Ad-Darimi Sünən kitabında 397 sayılı rəvayətdə və İmam Əl-Əlkai Şərh-i Üsul Eytiqad Əhli Sünnə Vəl-Cəmaat kitabında səhih sənəd ilə rəvayət etmişlər. Həmçinin Muhammed ibn Ubeydullah Əl-Ğulabidən rəvayət edilmişdir, demişdir ki, qala Muhammed bin Ubeydullah Əl-Ğulabi كان يقال يتكاتم أهل الأهباء كل شيء إلا تألف والصحبة. محمد بن عبيد الله الغلابي demiştir ki, deyilir ki, bəs heva ehli her şeyi gizlədə bilər, yalnız təlif etmək, yani dostluq etməsini və dostluğunu gizlədə bilməz. Həmçinin Əbu Hatim demişdir ki, qala Əbu Hatim qadimə Musa ibn Uqbə Suri Bağdad fəzəkər alə Əhməd ibn Həmbəl fəqala unzuru alə mən nəzəl və ilə mən yə'və və mən yə'vi. Əbu Hatim demişdir ki, Musa ibn Uqbə Suri Bağdada gəldi və bu barədə Əhməd ibn Həmbələ xəbər verdilər. O dedi ki, baxın görün o kimin yanında qalmaq üçün düşür, nazil olur və ona sığınacaq verən kəs də kimdir? Bu da bəllidir ki, məsələn, həmin əsrlərdə, həmin illərdə İmam Əhmədin zamanında və o əsrlərdə bidət əhli çox idi. Və bu səbəbdən də bidət əhli ilə sünnət əhli olanların arası ayrılmışdı və insanların, yəni hansı zümrəyə, bu sünnət əhlindən mi və ya bidət əhlindən olmaları bunu ilə seçilirdi ki, yəni onlar kiminlə dostluq edirlər və ya kiminlə oturub dururlarsa həmin əqidədə, həmin mövqeydə dedilər. Əgər əhli sünnə ilə birlikdə dedilərsə, onlarla oturub dururlarsa və ya onların arasındadırlarsa, deməli əhli sünnədəndirlər. Əgər bidət əhli ilə bərabərdirlərsə, onlarla oturub dururlarsa, məclislərində iştirak edirlərsə, deməli o da həmin cəmaatdandır, bidət əhlindəndir. Və bu səbəbdən də İmam Əhməd Musa ibn Uqbənin hansı evə kimin yanına düşdüyünü və ona kimin sığınacaq verdiyinə fikir verməyi, baxmağı tövsiyə edir. Həmçinin
İmam Əhməddən rəvayət edilmişdir ki, Ənə Əhməd qala, La tucalisu əshabəl kəlam və in zəbbu ənis sünnə. İmam Əhməddən rəvayət edilmişdir, demişdir ki, kəlam əhli ilə, kəlam sahibi ilə bir yerdə, bir məclisdə oturmayın, çünki ola bilər ki, sünnətə dil uzatsın, yəni sünnəti pisləsin, Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnətini pisləsin. Həmçinin Əbu Qulabədən rəvayət edilmişdir, demişdir ki, qal Əbu Qulabə, Lə tücəlisu əshəbil əhvə, fə inni lə əmin, ən yəğmisukum fi dalalətihim, əv yəlbisu əleykum bədmə tərifun. Əbu Qilabədən, Əbu Qilabə demişdir ki, həva əhli ilə bir məclisdə oturmayın, çünki mən əmin deyiləm ki, sizdən kimsə onların zəlalətinə qarışmasın və ya onların bəzi bildiklərinə qarışmasın, yəni onun ehtiqadına, əqidəsinə təlbis olmasın. Həmçinin Süveyddən rəvayət edilmişdir ki, Süveyd qalə səmiyyətü Əbdurrahman ibn Məhdi və zəkərat sufiyyə fəqalə lə tücəlisuhum və lə əshabul kələm. Süveyddən rəvayət edilmişdir, demişdir ki, Əbdurrahman ibn Məhdini sufiləri zikr edərkən, qeyd edərkən eşitdim ki, dedi ki, onlarla bir məclisdə oturmayın, onlarla və kəlam sahibi ilə bir məclisdə oturmayın. Həmçinin Abdullah ibn Mübarəkdən rəvayət edilmişdir, demişdir ki, qala ibn el-Mübarək, yakunu məclisuka məal məsakin və iyyəkə ən tücəlisə sahibu bidə. Abdullah ibn Mübarəkdən rəvayət edilmişdir, demişdir ki, sənin məclisin miskinlər ilə bərabər olsun və səni bidət sahibi ilə bir məclisdə oturmaqdan çəkindirirəm. Həmçinin Əl-Fudayl ibn İyad demişdir ki, qal Əl-Fudayl ibn İyad, Əlamətun nifaq, əni yəqumər rəcul və yəqudu məə sahibu bidə. Fudayl ibn İyad demişdir ki, nifaqın əlamətindəndir ki, bir kişi bidət sahibi ilə oturar və onunla durar, onunla bir yerdə olar. Bu, nifaqın əlamətidir. Həmçinin İbn Əvndan rəvayət edilmişdir, demişdir ki, qalə İbn Əvn, mən yücəlis əhləl bidə əşəddu aleynə min əhləl bidə. İbn Əvn demişdir ki, kimin bidət əhli ilə bir məclisdə oturması mənə bidət əhlindən daha şiddətlidir. Bizə daha şiddətlidir. Bütün bunlar, yəni sələfdən rəvayət edilən sözlər onu ifadə edir ki, yəni müsəlmana, möminə sadiq insanlarla və sünnət əhli ilə birlikdə olması əmr edilir və həva və bidət əhlindən çəkinməyi, onların məclisini tərk etməyi, onlarla oturub durmamağı və onlarla dostluq etməməyi əmr etmişlər. Və hər bir müsəlman çalışmalıdır ki, sələfdən rəvayət edilən, istər Quranda olan, istər Peyğəmbər sallallahu əleyhi və səlləmdən rəvayət edilən hədislərdə, istər sələfdən rəvayət edilən bu rəylərdə qeyd edilənlərə əməl etsin və özünə dost seçərkən ehtibarlı və sünnət əhlindən olan bir dost seçsin, həmçinin bidət əhlinin və ya həva əhlinin məclislərini tərk etsin. Beləliklə, bu dərsimizdə bu yerdə qalırıq. İnşallah davamını gələn dərsimizdə davam edəcəyik. Sonda da
Uca Allah'a həmd-i səna edirəm və Peyğəmbərimiz Muhammed Mustafa sallallahu aleyhi ve sellemə, onun əhl-i beytinə və bütün sahabələrinə və gözəl biçimdə onların yoluna qiyamətə qədər tabi olanların üzərinə Allahın salavatı və salamı olsun. Əssəlamu aleykum və rəhmətullahi və bərəkətuhu.